Azərbaycan xalqı məhz 31 ildən sonra Laçınındadır. Məhz 2024-cü ili məhz Laçınımızda qeyd edəcək. İllərdən sonra Laçında olmaq, Laçında məskunlaşıb, məhz yeni ilə Laçında qədəm qoymaq ayrı bir zövq, ayrı bir həyəcan, ayrı bir sevinçdir təbii ki. Yenidən qurulan Laçın bu günlər bayram libasını da geyinib. İşıqlarla bəzədilən şəhər nura qərq olub. Müxtəlif məkanlarda yolkalar qurulub. Təxminən 30 il işğal altında qalan Laçın 2024-cü ili başqa ovqatda qarşılayır. Sevinc sevincə qarışıb. Doğma yurduna qaydan, yurd yuvasını yenidən quran və bayramları öz evlərində qarşılayan Laçınlıların gözlərindən xoşbəxtlik yağır. Laçında qol qaldırıb oynamaq necədir? Süper! Bugün üçün çox xoşbəxtik. Laçın şəhər sakini olaraq xəyallar qurub yaşadığımız bu günlər artıq gerçəkdir. Mən bütün Azərbaycan xalqını Həmrəlik bayramı münasibətilə, yeni bayram münasibətilə təbrik edirəm. Mənim üçün böyük bir hədiyyədir ki, bu günləri mən 31 ildən sonra Laçın şəhərində Həmrəlik bayramı ilə yeni bayramını qarşılayıram. Daha da gözəlləşən və abadlaşan Laçının seyrangahında Can Laçın adlı bayram yarmarkası da açılıb. Burada Laçında istehsal olunan kənd təsərrüfatı məhsulları, müxtəlif əl işləri yer alır. Daha sonra musiqi kollektivləri konsert proqramı ilə çıxış ediblər. Şükür Allaha ki, buyur öz qatınızda gedirdik bu bayramı. İnşallah davamlı olsun. Rəşidə Zülfüqarova, Röya Qarabağlı, Zaur Bayramov, ASTV Xəbər.